Biz nə qədər ki, maska geyinəcəyik pasientlərlə davranışda, həqiqi olmayacaq, biz yüklənəcəyik, biz tükənəcəyik. İnsan həqiqətən də özünü elə tərbiyə eləsin ki, o maskalanmağa məcbur qalmasın. O şəhid necə olur, şəhid olur. Şəhid necə olur ki, canını verir vətən yolunda. Yumşaq bacarıqların təməl mövzularından biri səbirdir. Səbirli olmağı öyrənmək. Həqiqi insan orijinal insandır. Həqiqi insan rahat insandır. Konsonans halındadır, bütündür. Salamlayıram sizi, xoş gördük. Bizim ikinci görüşümüzdür, amma bəziləri yenidir. Çox düşündüm ki, yəni sizin üçün hansı mövzu faydalı ola bilər. Neçə gün bundan qabaq bir qonaqlarımız gəlmişdi. Belə başlayayım söhbətimə. Milyonçu show proqramı var da, yəqin rastınıza çıxır, baxırsınız. O proqrama, verilişə baxırdıq birlikdə və orada belə sual qoyulmuşdu ki, Səfəvilər dövrünün şahlarından birinin təxəllüsü haqqında sual qoyulmuşdu ki, onun təxəllüsü nə idi? Müxtəlif variantlar var idi və o variantların biri də bu idi, həqiqi. Məsələn, elə bir ki, Mircavad həqiqi, təxəllüs kimi də. Məsələn, Kamil mənim təxəllüsüm deyil, Qay Kamil. Həqiqi təxəllüsü və qonaq tapa bilmədi, iştirakçı tapa bilmədi, amma axırda bəlli oldu ki, doğru cavab həqiqi imiş. Yəni, bu şahın təxəllüsü həqiqi imiş və mənim qəribə bir xoşum gəldi bu təxəllüsdən və dedim, nə gözəldir həqiqi məsələsi. Bir adamın təxəllüsü həqiqi ola. Həqiqi olmaq mövzusu diqqətimi çəkdi. Niyə bu mövzu maraqlıdır? İndi dünyada ümumiyyətlə belə bir şey var. İnsanları böyük şirkətlərdə yönləndirirlər, onlara öyrədirlər ki, müştəri ilə davranmaq qaydaları, pasientlərlə davranmaq qaydaları və sən belə məşhur söz var da, müştəri bütün hallarda haqlıdır. O əsəbi də olsa sən səbrini basmalısan, sən təbəssümlə davranmalısan ondan. O müxtəlif cür pasientlər olur da, keçən səfər bəzi tipologiyalar elədik. Bütün onlarla biz doğru davranmalıyıq, bizim vəzifəmiz budur, bizə belə aşılayırlar. Və bu nəticə etibarilə bizdə tükənmişlik sindromu yarada bilər. İnsan getdikcə, mütəxəssis getdikcə tükənə bilər. Yəni, hər kəs gəlir, hərə bir cürdür, onunla sən təbəssüm, bununla xoş davranış, bununla belə davranış. Nəticə etibarilə insan həqiqətən tükənə bilər də iş müddətində. Nə qədər belə olmaq olar ki. Və məsələn, mən Kazanda seminarımız var idi. Kazanda bir dəfə sual verdilər ki, indi böyük şirkətlərdə siz düşünün, məsələn, Almirdə düşünün ki, bir padval var. Padvallarda böyük şirkətlərin qapalı otaqları olur, səs buraxmayan otaqlar. Mütəxəssislər iş rejimindən sonra axşamlar düşürlər ora. Axı o müştəridən alan neqativlər gəlib, heç nə deyə bilməyib ona, o ağzına gələni danışıb, bu heç nə deyə bilməyib. Girirlər orada, qapıları bağlayırlar və orada başlayırlar qışqırmağa, söyür, filan, ürəyin boşaldır da. Yaxud Yaponiyada bəzi şirkətlərdə var, deyir ki, masanın üstündə insan kəlləsinin şəkli olur, belə boks şeyi kimi də. Məsələn, müştəri gedəndən sonra ora bir-iki dənə vurur, ürəyini soyudur filan. Mənə deyirlər ki, siz buna baxışınız necədir bu məsələyə? Mən dedim ki, bu maraqlıdır, amma mən həqiqiliyin tərəfdarıyam. Yəni nə? Yəni, biz nə qədər ki, maska geyinəcəyik pasientlərlə davranışda, həqiqi olmayacaq, biz yüklənəcəyik, biz tükənəcəyik. Bir də var həqiqi olmaq, həqiqətən səbirli olmaq, pasiyenti həqiqətən başa düşmək. Həqiqi olmaq ona görə yaxşı bir dəyərdir. İnsan onda tükənmir. Həqiqətən, məsələn, tutalım, siz düşünün, bilmirəm də, işinizdə belə rastınıza çıxıb ya yox, müştəri ilə danışırsınız, müştəri özünü pis aparır və siz də onunla çox məhəbbətlə danışırsınız, ürəyinizdə deyirsiniz ki, boğardım səni, məsələn, məcbur da, neyniyəsən durub. Bu ikiləşmə insanı məhv edir, insanı tükədən amillərdən biridir də. Yəni, necə eləyək ki, həmən anda ikiləşməyək. Yəni, həqiqətən üzünə təbəssüm eləyiriksə, doğrudan da təbəssüm eləyək. Onu başa düşürüksə, məsələn, tamam, pasiyent deyir ki,
xoşum gəlmədi, təkrar, qorxuram, biraz sonra eləyək filan. Məcbur mütəxəssis deyir ki, sizi başa düşürəm, yaxşı, biraz səbr eləyək. Amma içindədir ki, belə də, nə bilim, aya vara, mənim işim gücüm tökülüb qalıb da, tez ol da, bu nədir filan, əsəb keçirdi içində. Biraz da gedən yeri varsa, tələsən yeri varsa filan, böhran keçirdir içində. Necə eləyək? Yəni, budurmu yol? Yəni, üzdə belə, içində belə, bu uzun müddət belə olanda insan ikiləşir, şəxsiyyət ikiləşməsi baş verir və tükənmişlik sindromu yaranır da. Mən bir dəfə yazmışdım ki, bizi yoran həyat deyil, daşıdığımız maskalardır. Müxtəlif situasiyalarda müxtəlif maskalar daşıyırsansa, daşıyırıq da. Gəlirsən orada belə, dost məclisinə gəlirsən, orada görürsən ürəyinin istəmədiyi şeylər var, sənə toxunan, səni incidən şeylər var. Amma özünü elə aparmırsan, güya ki, hər şey yaxşıdır. Evə gəlirsən elə, bəzən təəssüflər olsun ki, ev mühiti də bir cəhənnəmə çevrilir. Adam var yenə işdən sonra gedir evə, evdə rahatdır, amma bəzən elə olur ki, ailə mühitlərində orada da maskalanmaq zorundasan, orada da güclü görünmək zorundasan, bu insanı tükədir. Ona görə həqiqi olmaq, bu çağırış insanları, mən belə bir trend var məndə, birdən görürsən ki, yazıram, hətta sonra fikirləşdim ki, bu haqqda bir kitab da yazım. Sizi səbrə çağırmaqdan yorulmayacam. Bu səbrin yerinə çox şey qoymaq olar. Sizi həqiqiliyə çağırmaqdan yorulmayacam. Yəni, bu çağırışlar gözəl çağırışlardır. Həqiqiliyə çağırır. İnsan onda olur, konsonans halı deyirlər psixoloq. İnsan bir bütündən ibarət. İnsan bütün olur. İnsan parçalanmır. İşdə belə, evdə belə, dostlarla belə olmur. Həqiqəti nədən ibarətdirsə o olur. Ona görə tövsiyə olunan budur. İnsan həqiqətən də özünü elə tərbiyə eləsin ki, o maskalanmağa məcbur qalmasın. Və bunun üçün bizə əsaslar lazımdır. Bizim əsaslarımız olmalıdır. Yəni, hansı əsaslardan dolayı biz hansı nəyə söykənib gerçəkdən səbirli ola bilərik? Yalandan, üzdə yox, həqiqətən səbirli ola bilərik. İnsan həqiqi olmayanda, falş olanda, saxta olanda belə bir şeir var. Deyir ki, hamısı rəngdir. Müxtəlif şeyləri sayır. Səməd Mənsur deyir, hamısı rəngdir. Bir yağışa bənddir. Əgər bir şey rəngidən ibarətdirsə, bir yağışa bənddir ki, o rəng kosmetika tökülsün, geçsin aradan. Amma həqiqilik belə deyil. Həqiqilik axıracan qalır. Şəhid necə olur ki, canını verir vətən yolunda. Necə bu mümkündür? Onların qorxuları yoxdurmu? Onlar o müharibədə qorxu keçirmirlərmi? Yer gəlmişkən mənim sonuncu romanım 9-cu mərtəbə onunla bağlıdır. Mən adətimizə, ənənəmizə sadiq qalaraq bu kitabdan da bir nüsxə gətirmişəm doktora hədiyyə eləməyə. 9-cu mərtəbə Muraddan bəhs eləyir. Murad zabit olub, tağım komandiri olub və eyni zamanda düşüncəli bir şəxsiyyət olub. 23 yaşı olmasına baxmayaraq mən onun haqqında yazmağa ona görə qərar verdim ki, gördüm bu fərqli bir şəxsiyyət olub, yəni gənc olmasına rəğmən şair olub, yazıları olub və s. Və özü də əslində müharibədən nələrsə yazmaq istəyib. Yəni belə bir arzusu olub ki, müharibədən nələrsə yazsın, sağ qalsa yazacaq filan. Və elə bir ki, bir növdə onun arzusunu reallaşdırmış olduq. Muradın müharibədən sevdiyi xanıma yazdığı məktublardır. Onlar necə olur? Onların qorxusu olmurmu? Onlar, bəli, burada kənarda hamımız vətənpərvərlikdən danışa bilərik. Elə bilərik ki, biz də orada olsaq belə olarıq, elə olarıq. Amma necə olur ki, onlar orada həqiqətən gedirlər bu işin dalınca, yəni qaçmırlar. Orada Murad romanda danışır, qorxanlar var idi, qaçanlar var idi, daldalananlar var idi. Hamı orada qəhrəman deyildi ki, indi biz hamısına qəhrəman kimi baxırıq, amma elə deyil imiş. Reallıq o deyil. Öz tankını, texnikasını sıradan çıxardanlar var idi qəsdən. Siz təsəvvür eləyin, özünü vuranlar var idi. Sonra bilinəndə ki, bu özünü vurulub, bu ayıb olmasın deyə düşünün. Məsələn, kərpici ayağının üstünə qoyub, kərpicin üstündən vurulmuş özünü ki, yəni sanki məsafə güllə uzaqdan gəlib də belə bir şey kimi. Yəni bu şeylər içində necə oldu ki, bunlar getdilər, davam elədilər, döyüşdülər? Bir cavab budur ki, onlar həqiqidirlər. Onlar həqiqidirlər. Onlar saxta deyil idilər, həqiqi idilər. Bax, bu çox mühüm və çox vacib söhbətdir. Mənim bir hekayəm var.
Qurd Cəfər adında. Orada bir neçə yerdə danışmışam, maraqlı hekayədir. Qurd Cəfər bir obrazdır. Qurd Cəfər Rusiyadan gəlir, Mirzavad bizim kimi. Rusiyadan gəlir və öz elinə, obasına gəlir və orada arayır, araşdırır, ehtiyaclılara, kəndin ehtiyaclarına bir yardım eləmək istəyir də, 500 manat pulu var. Bu Rusiyadan gələnin adı Mərdandır. Mərdan maraqlanır ki, kim bu işi bilər? Deyirlər ki, Qurd Cəfər adında biri var. Kəndin hər cikini, bikini bilir də. Hər kənddə belə bir adam olur axı. Bu gəlir Qurd Cəfərlə görüşür və Qurd Cəfərə deyir ki, belə bir niyyətim var. Qurd Cəfər deyir ki, problem yoxdur, mən bilirəm kimlər vəziyyəti pisdir filandır. Deyir, məsələn, $1000 pulum var da, bunu istəyirəm o ehtiyacların arasında paylayasan. Həqiqilikdən danışıram da, ona nümunə olaraq bu hekayəni gətirirəm və orada başlayır, pulu qoyur, deyir belə-belə. Sonra deyir, amma şərtim budur. Mərdan deyir ki, şərtim budur ki, xahiş edirəm ki, heç kim bilməsin bunu mən eləmişəm. Qurd Cəfər deyir ki, yaxşı da, belə şey olmaz axı. Bəs məndən soruşacaqlar, bunu kim elədi filan. Deyir, yox, mənim şərtim budur. Bir sən, bir Allah bilsin də. Əsas o da onların ehtiyacları təmin olunsun. Əsas o da onlar xoşbəxt olsunlar. Nə vacib deyə ad bilinsin filandır. Bir Allah bəndəsi. Nə qədər bu təkid edir ki, qoy adımı deyim, Qurd Cəfər Mərdan deyir ki, yox istəmirəm, xahiş edirəm gizli qalsın. Hətta sonradan telefonla zəng eləyir ki, Qurd Cəfər xahiş edirəm, amma bax, mənim adım bilinməsin filan. Mərdan da deyir, yaxşı da, Qurd Cəfər də deyir, yaxşı da, gedir və nə edir? O ehtiyaclara, kəndin ehtiyaclarına bu $1000 paylayır öz adından. Nə qədər mən varam, gedin keyf edin, həmişə əl tutacam sizə filan bəsmikən. Söhbət gəlir, çatır Mərdana. Mərdan işləndə ki, Qurd Cəfər belə geroyluq eləyir, igidlik eləyir, ehtiyaclar filan. Dəli olur. Dəli olur, o üçün bir tində yaxalayır, bunu çəkir söhbətə. Bunlar süpürləşirlər, deyir, sən mənim pulumdan gedib özünə hörmət qazanırsan. Bu deyir, o ki, nə fərq axı, sən mənə demədin, mənim adım olmasın. Sənə nə fərq var, kimin adı olsun? Deyir, yox, sən mənə belə elədin. Deyir, ay qardaş, demədin, onlar xoşbəxt olsunlar əsas. Onlar çox xoşbəxt idilər. Belə-belə nəsə süpürləşirlər. Hekayənin nüvəsi sondadır, baxın. Sonluqda. Bunlar indi süpürləşib, əldən düşüb, ikisi də oturublar. Mərdan qayıdır, Qurd Cəfərə deyir ki, maraqlısı bilirsən nədir, deyir. Maraqlısı budur ki, mən sənə deyəndə ki, heç kim bilməsin, bu söhbəti heç kim bilməsin. Allah haqqı deyir ki, çox səmimi idi. Yəni, fırıldaq əvvəldən belə oyun qurmurdum. Həmən vaxtı mən fikirlərimdə çox səmimi idim. Yəni, insan özünü tanıya bilmir, qəribədir da. Konflikt olur, sonra bilirsən ki, mən eşidəmdə ki, sən bunu özündən mən dəli oldum. Orada çıxır insanın qeyri-səmimiliyi, sən onda səmimilik. Mesela, çox adam fikirləşir də, müharibə ilə bağlı, səxavət mövzularından bağlı, birindən bir örnək addım görürsən, düşünürsən ki, mən də onu eləyərəm. Və mühit gəlir, zaman gəlir, yetişir həmən şəraiti, görsən ki, yox, bunu etmək o qədər də çətin deyilmiş. Amma sən düşünəndə ki, mən də bunu eləyərəm, səmimi idin əslində. İnsan həqiqi olmayanda, insanın dürüstlüyü, fədakarlığı, vətənpərvərliyi, insana xidməti, indi burada məsələn, belə bir mərkəzdə, burada bir xidmət mərkəzidir. Mən bir var pasiyentə demək ki, söz gəlişi formal olaraq mən başa düşürəm səni, sənə kömək etmək istəyirəm sənə. Bir də var ki, həqiqətən belə olmaq. Ki, mən kömək edirəm, mən əl tuturam, mən yardım edirəm, mən onun hansı narahatlığını həll edirəm. İnsan həqiqətən belə olanda, insan həqiqətən böyük olanda, qəlbi geniş olanda, keçən səfər deyəsən siz demişdiniz ki, səbirdən biraz danışaq, səbir mövzusu. Həqiqətən də gözəl mövzudur, vacib mövzudur, səbir mövzusu və bütün uğurların, bütün müvəffəqiyyətlərin başında dayanır da, xüsusən müasir dünyamızda o emosional zəka mövzusu deyirlər də buna. Yumşaq bacarıqlar adını veriblər psixologiyada. Yumşaq bacarıqlar. Bir var sərt bacarıqlar. Sərt bacarıqlar nədir? Sizin peşəkar kimi bacardıqlarınız, tibbi bilgilərinizdə, yəni bir doktor, məsələn, stomatoloq hansı şeylər bilməlidir? O bilgilər sərt bacarıqlardır.
sərt bilgidir. Bir də var yumşaq bacarıqlar ki, bu bütün sahələrdə, bütün mütəxəssislərin bilməli olduğu şeylərdir. Bir bank işçisi də bunu bilməlidir, bir həkim də, müəllim də filan, yumşaq bacarıqlar. Yumşaq bacarıqların təməl mövzularından biri səbirdir. Səbirli olmağı öyrənmək. Səbirli insan, bəlkə yəqin eşitmisiniz, indiyə qədər biz elə bilirdik ki, insanın yalnız bir intellekti var. IQ deyirdilər də buna IQ. Mental zəka, Azərbaycanda mental zəka deyirlər IQ. Halbuki sonraki araşdırmalar göstərdi ki, sən demə insanın fərqli zəkaları, intellektləri ola bilər. Məsələn, sosial zəka, emosional zəka. O nə deməkdir? Məsələn, yadınıza gəlsə belə sual verirlər. Deyirlər, filan kəsəb, bax, 2-3 dənə ali təhsili var, amma düzəməlli bir həyatda öz mövqeyini qura bilməyib də, özünə bir şey eləməyib. Amma bəhmən kəs, məsələn, düzəməlli orta məktəbdə oxumayıb, amma hansısa bir holdingin başçısıdır. Hardasa bir şirkət yaradıb, rəhbəri edir. Elə bilirdilər ki, bu ədalətsizlikdir. Halbuki deyil. İndi araşdırmalar göstərir ki, o orta məktəbi belə düzəməlli bitirməyən adamın, bəli, mental zəka baxımından IQ-su aşağı ola bilər, orta ola bilər. Amma EQ-su, yəni sosial zəka nədir? İnsanlarla ünsiyyət bacarıqları, insanları başa düşmək, anlamaq, yola vermək və s. Bu sosial bacarıq. Sosial zəka bacarığı cəhətindən yüksəkdir deyə, məsələn, liderin əsas bacarığı mental zəka deyil. Məsələn, bir şirkətin, hansısa böyük bir şirkətin rəhbəri olmaq üçün mütləq sən dahi riyaziyyatçı olmalı deyilsən, məsəl üçün. Filosof olmalı deyilsən, sən mental zəkan yüksək səviyyəli olsun. Amma emosional zəka şərtdir orada. EQ-nun yüksək olması şərtdir. Çünki sən insanlarla işləyirsən, onları nəzərə almaq, onları necə yola vermək, necə başa düşmək və s. Ona görə səbir mövzusu dünya işlərində, həyatda, müxtəlif sahələrdə ən ana, ən vacib mövzulardan biridir ki, insan özündə onu yaratmalıdır. Sadəcə son olaraq buna toxunum ki, səbir mövzusu indiyə qədər bizə didaktika ilə, yəni tövsiyə, nəsihətlə ancaq anladılıb. Məsələn, atamız bizə deyib ki, səbirli ol. Böyüklər bizə deyib ki, səbirli olmaq yaxşı şeydir, səbirli olmaq lazımdır. Bu didaktikadır, bu tövsiyə, nəsihətdir. Bununla səbirli olmaq mümkündürmü? Təkcə deyil. Məsələn, bir səbirsiz adama səbirli olacaqsan, səbirli ol. Tövsiyə ilə, nəsihətlə bu olan deyil. Səbirli olmaq üçün insanın məbnası olmalıdır. Məbna yəni söykənəcəyi şeylər. Yəni bir insan niyə səbirli olur? Bir övliya düşünün. Məsələn, elə övliyalar çox səbirli insanlar olurlar, çox təmkinli olurlar. Yaxud siz həyatınızda görmüsünüz elə müəllimlər, elə şəxsiyyətlər ki, çox səbirlidirlər. Onlar necə olur ki, səbirli olurlar? Sadəcə kimlərsə onlara tövsiyə edib, ona görə yox. Onların söykənəcəyi şeylər var səbirli olmaq üçün. Onlar özlərini böyüdüblər, özlərini yetişdiriblər, özlərini dərinləşdiriblər. Məsələn, onların baxış bucaqlarında belə bir şey var. Tutalım, indi Avropada bir məhkəmə sistemi formalaşıb, individual məhkəmə deyirlər buna. O nədir? Deyirlər ki, məsələn, bir insan düşünün, adam öldürüb. Konstitusiya nə göstərir? Qəsdən adam öldürmə, məsələn, 15 il verilir də. Deyir ki, bir insan düşünün, bu tutalım, aristokrat bir ailədə böyüyüb, məsələn, Məhəmməd deyək. Aristokrat bir ailədə böyüyüb, çox gözəl təhsil alıb, məhləsi çox yüksək səviyyəli bir məhlə, nə bilim, gedib ardınca Avropada təhsil alıb, dostları əla, müəllimləri yüksək səviyyəli. Bu adam öldürüb, buna 15 il. Bir digəri bir adamı düşünün, məsələn, Yusifi düşünün. Yusif kimdir? Yusif çox əxlaqsız bir ailədə böyüyüb, əxlaqsız bir məhəllədə böyüyüb, düzəməlli dərs oxumayıb, normal avaragor dostları və s. da. Bu da adam öldürüb. Buna da 15 il. Avropa artıq deyir ki, bu ədalətsizlikdir. Birinciyə daha çox vermək lazımdır. Yaxud ikincinin cəzasını azaltmaq lazımdır. Niyə? Çünki ondan gözlənmir də sən bu qədər oxumusan, bu qədər təhsil almısan, bu ailədə böyümüsən, sən gedəsən adam öldürürsən. Bu ikinci bədbəxt Yusif təqribən elə
onun adam öldürməməsi böyük bir işdir də. Yəni elə bir mərhələdə böyük ki, orada çox adi şeydir bu, bunu eləmək. Ona görə ədalət tələb edir ki, bu ikisini fərqləndirək bir-birindən. Biz insanları dəyərləndirəndə bunu nəzərə almalıyıq. Mirzavad qardaşım, baxın, mən bəzən pasientlərdən soruşuram, deyirəm ki, siz niyə beləsiz? Tutalım, yaxşısınız. Məsələn, soruşuram ki, doktor, siz yaxşı insansınız? Adətən bu suala çətinlik çəkirlər, vermə, deyirlər, yox filan. Deyirəm, tutalım ki, siz yaxşı insansınız. Niyə yaxşı insansınız? Sizin yaxşı insan olmağınızda şəxsən sizin, özünüzün şəxsən nə qədər payınız var? Yaxşı insansınız. Yaxşı insan deməyək, məsələn, Samir bəy, məsələn, siz beləsiz də, məsələn, indi sizi tanıyanlar bir xarakteristika versələr, məsələn də mənim gördüyüm qədərlə deyəcəklər ki, Samir bəy təmkinli adamdır, səbirlidir, nə bilim, yaxşı adamdır və s. və s. Samir bəy niyə belədir? Nə qədər şəxsən öz payı var? Məsələn, mən öz adıma deyim, mən bir təlimdə dedim ki, mənim istənilən yaxşı cəhətin üstünə əlinizi qoyun. Mən onun məndən kənarda mənbəyini göstərim. Məsələn, mənə desəz ki, çox mehriban adamdır, mən deyirəm ki, anamdan keçib. Anam mehriban adam olub. Genetik yolla keçib mənə. Nə bilim, bir çox şeylərdə, yəni səbirli adamdır, o birisi belə, bu birisi elə. Mənim çox yaxşı ustadlarım olub. Nə bilim, belə gözəl danışır. Çünki elə olub ki, həyat elə gətirib ki, mən oxumuşam, tutalım, oxuturublar məni və s. və s. Amma kimlərinsə bu şansı olmayıb. Hansısa pasiyentlər gəlirlər. Məsələn, mən niyə tərbiyəli adamam, tutalım, özünə adam sual verə bilər. Çünki tərbiyəli bir ortamda böyümüşəm. Tərbiyə veriblər də mənə. Genetik yolla keçib, filan olub, amma hamının bu şansı olmayıb. Məmməd gəlir, girir, belə-belə başlayır danışmağa. Bu bədbəxtin şansı olmayıb. Psixologiyada deyirlər ki, hissi boğmaq həm mümkün deyil, həm də doğru deyil. Mümkün deyil ona görə ki, sublimasiya deyirlər. Burada boğsan başqa yerdə çıxacaq. Sən gedəcəksiniz evə, görəcəklər ki, əsəbisiz. Elə biləcəklər ki, onlara görədir problem. Smişeniya deyirlər, yer dəyişmə. Məsələn, işdə bir narazılıq çıxıb, müdirlə işçinin arasında bir konflikt çıxıb, müdirə sözünüzü deyə bilməmişsiniz. Gerçi dediniz ki, sadə müdirdür, rahat deyirsiniz sözü. Deyə bilməmişsiniz, niyə görə konfliktə gedərsiniz, müdir də deyir ki, xoş gəldin, məsəl üçün. Ona görə atmışsınız içinizə də, amma o agresiya yığılıb axı. Gedirsiniz evə, qapını açan kimi ilk qarşınıza kim çıxırsa başlayırsınız onu azarlamağa. Heç nədən, heç bir səbəb yox. Adam da fikirləşir ki, mən nə etmişəm? O başa düşmüş ki, bu yer dəyişməlidir. Problem sən deyilsən, problem indiyə qədərdir, artıq olmuş haldadır. İnsan deyir ki, hissi boğmaq mümkün də deyil, doğru da deyil, amma hissi dəyişmək mümkündür. Məsələn, biz aqresiyanı dəyişə bilərik ürək yanğısına. Məşhur müəllif var, Stephen Covey. Bir nəfərdən danışır, onun hekayətini danışır. Deyir ki, bu adam görür ki, bir ata dayanıb vaqonda, yanında 2 dənə uşağı vaqonu altının üstünə çeviriblər də, yəni oynayırlar vəhşi kimi. Oradan ora qaçırlar, buradan bura qaçırlar və valideyn bir reaksiya verməlidir də, sahib çıxmalıdır uşaqlarına, ailəni vurublar bilir. Valideyn donub qalıb belə heç nə eləmir. Biraz keçir, əsəblərini yığır filan, axır bir mərhələ gəlir ki, artıq gəlir bu valideynin üstünə ki, ay kişi, bəs uşaqları görmürsən sən filan. Birdən kişi fikirdən ayılır, görür ki, kişinin gözlərində kədər var. Kişi deyir ki, nə deyirsiniz? Bağışlayın sabah, haqlısınız. 2 saat bundan əvvəl bu uşaqların anası keçindi, xəstəxanadan gəlirik, dünyasını dəyişdi filan. Deyir ki, Stephen Covey deyir ki, bir neçə saniyənin içində insanın paradigmasının dəyişməsi buna deyirlər. O aqresiya çevrildi mərhəmətə də, bir deyir, ürəyim yandı və özümdən asılmadan boynumu qızarladım ki, üzr istəyirəm də, mən belə gəlmişim falan. Görürsünüz necə insanın hissinin dəyişməsi anında, aqresiya çevrilir filan. Biz pasiyentlərin hekayətlərini bilsək, insanlar bir-birinin hekayətini bilmirlər də. Mən kitab gətirmişəm, boşboğaz, əslində bəzi mətləblər danışacaqdım bu kitabdan. Burada müəllif yazır, New Yorkdandır, özü New York şəhərindəndir. Orada birisi də metro çıxışlarında filan da minlərlə insan qaça-qaç.
küçələrdə deyir ki, çox qəribədir, bu insanlar bir-birinin böyründən keçirlər və heç birinin bir-birinə xəbəri yoxdur. Heç kimin bir-birinə xəbəri yoxdur da. Heç kim də danışmır axı. Hətta bir-birinə baxmırlar da belə. Düppədüz keçirlər də belə. Amma onların hərəsinin bir hekayəsi var da. Hərəsinin içində bir hekayəsi var. İndi orada kimsə məsələn artıq bir hərəkət eləsə, çiyini dəysə, toxulsa, nə olsa, Allah bizim parçalayarıq da bir-birimizi. Amma hekayətlərimizi bilsək, bir qarşı tərəfin hekayətini bilmək insana kömək olur. Ona görə pasient gələndə, narahat pasient olanda insan təxmin etməlidir ki, o bu tərbiyəni görməyib, onun belə dostları olmayıb, o bu şeyləri oxumayıb, o xəbərsiz olub. Məsələn, bu bizim səbirli olmağımıza kömək olur. Ona görə deyirəm ki, yəni bu tövsiyə ilə olan bir şey deyil, bu fərqindəliklə olan bir şeydir. Sən fikirləşəndə ki, hə də, mən çox şükür beləyəm, amma indi bu görməyib də belə böyüyüb. Filan ailədə böyüyüb, ona görə belədir. Məsəl üçün, yaxud mən həmişə deyirəm, mənimlə problemi olanlar özü ilə problemi olanlardır. Ya əsəbidir, ya gərgindir, ya acdır. Nə bilim, 1000 dənə narahatlıq ola bilər də, o gəlib belə əsəbini tökür. Bu formada həqiqi olmaq, içdən özünü düzəltmək, dərindən dəyişmək, yəni üz, face olaraq yox, indi ümumiyyətlə kosmetika dünyasıdır. Biz elə bir dövrə gəlib çıxmışıq ki, kosmetik bir dövrdə yaşayırıq da. Yəni bu, mən həmişə bunu deyirəm, indi gündəmdə olan dəbdədə plastik cərrahiyyələr. Bu, işin təbii nəticəsidir. Bu, üzdə görünən tərəfdir. Görünür deyə biz ona takılırıq da, bəzən deyirlər, bu nədir, filandır, filandır. Halbuki bütün həyatımız plastik cərrahiyyədən ibarətdir. Yəni, sadəcə görüntünü düzəltməklə məşğuluq. Bütün bəşəriyyət bugün əl-ələ verib ancaq görüntü ilə məşğuldur. Necə görünürəm, necəyəm yox, necə görünürəm, əsas budur. Yox, biz çağırırıq insanları, deyir ki, yox, insan necəyəmə əhəmiyyət vermir. Mən necəyəm? Mən necəyəm? İçdən gəlməlidir bu dəyişim. Bu inqilab içdən olmalıdır. Həqiqətən səbirli olmaq, səbirli görünmək yox, həqiqətən səbirli olmaq. Təmkinli görünmək yox, həqiqətən təmkinli olmaq. Belə olanda bir yağışa bəndə olmur. Görsən, bir yağış yağdı, hər şey getdi də, dağıldı, getdi. Eşitmişsiniz də o yaxında təkrar baxdım. Mən ümumiyyətlə multiklərə baxmağı sevirəm. Böyük həqiqətlər olur. Təlimlərimdə də çox istinad edirəm multiklərə. Tıq-tıq xanım bizim maraqlı Azərbaycan multikidir də, orada pişiklər oturublar. Birdən pişiyin biri, bəy gəlindilər də, stolda oturublar orada. Pişiyin biri siçanı görür, oradan bunun təbiətində bu var da, siçan görəndə cummalıdır. Şey eləmək istəyir ki, yeri deyil, hövsələn olsun, burada onun yeri deyil də. Bir var ki, yeri deyil, bir var ki, sən zahiri olaraq, içində başqadır, zahirdədir. Bir də var ki, həqiqətən içdən başlayır dəyişim, həqiqi bir insana çevrilir. Həqiqi insan orijinal insandır. Həqiqi insan rahat insandır. Konsonans halındadır, bütündür. Maska daşımır. Bax, özümüzü bütünləşdirməyə çalışsaq, məsələn, bu haqda Karl Gustav Jung çox danışırdı ki, insan özünü bütünləşdirməlidir. Bu çox rahat bir həyatdır. Çox rahat, çox yüngül, çox sadə bir həyatdır. Sadəlikdir, həqiqilik. Bu mövzunu istədim bölüşəm sizlə. Bunun ətrafında əgər başqa suallarınız filan olsa, mən hazıram qulunuzda.